Avtoqranat mərkəzinin bu gözəl tədbirinə hər birinizi xoş gördük və artıq yavaş-yavaş tədbirimizə başlayaq. Əlbəttə ki, gördüyünüz kimi bu yarı Amerika, yarı Avropa, yarı Azərbaycan ab-havasının olduğu bir mühitdəyik. Və qeyd edib ki, Avtoqranat mərkəzi olaraq, yəni ilk əvvəl bizim bildiyimiz, hansı ki, Saş Ustanın təməlini qoyduğu mərkəz, birinci, yəni əsas mərkəz tanıdığımız məkan öz yerində. Amma ondan sonra qərara gəldik ki, daha geniş bir yer olsun, daha çox insanları qəbul etmək imkanı olsun və daha çox həm də aqil eyni zamanda Saş Ustanın getirməsi öz arzularını burada reallaşdıra bilsin. İndi yavaş-yavaş artıq bu arzularını reallaşdırır. Bugün həm də bizim üçün əlamətlər günlərdən biridir. Çünki müxtəlif yerlərdə qonaqlarımız var. Partner şirkətlər var. Onların hamısını verəm, mən deyə onların adından salamlayıram. Türkiyədən qonaqlarımız var. Elə həm də əsas tədbirin səbəblərindən biri də budur. Məşhur Avtoqranat sahəsi üzrə məşhur Anka şirkətinin direktoru Ömər Bey bizi dəvət edəcəyik bura. Eyni zamanda Rusiyadan qonağımız var. Həmin o quşuq masasında biz Don David. Ona təşəkkür edirik, birazdan batacaq olan dəyişlərdə və təbii ki, bir drift show da olacaq, eyni zamanda burada ürəyi istəyən hər kəs çıxış edə biləcək. Mən də elə birinci, hamınızı qarşıdan gələn Dünya Azərbaycanın əmrəliyi günü və yeni təqib edir münasibətlə təbrik edirəm. Elə həm də ilin sonuna təsadüf edir, abi sənə də təbrik edirəm, xeyirli olsun və bu yaratdığın əməli başlı yaradıcılıq işi var burada, hiss olunur. Elə istəyirəm ki, biz Ömər bəyi də dəvət edək bura sizin alqışlarınızla. Ömər bəy, Türkiyədən gəlmiş qonağımız və Anka şirkəsi olaraq Azərbaycan nümayəndəliyinin verilməsi məsələsi istəyirikələ onun öz dilindən işidir. Hoş gördük, buyurun söz sizindir. Çok teşekkür ediyorum. Agil Bey kardeşimize, bizlere bu sizlerle tanışma fırsatı verdiği için kendilerine çok çok teşekkür ediyorum. Kendileriyle geçen yıl bir tanışmamız oldu. Bu tanışmamın münasebetiyle bu Anka ürünlerini, bizim yapmış olduğumuz ürünlerini daha sonra kendilerine yani kendilerine vermiş bulunmaktayız şu an itibariyle. Birlikte güçlüyüz hareketiyle inşallah bu birlikteliğimizin daha da çok artarak ilerilere taşıma noktasında hareket edilecektir inşallah. Ve kendilerine ürünlerimizin burada tanınma fırsatı verdiği için çok çok teşekkür ediyorum. Ben kısaca bir de firmamızdan bahsedeyim. Firmamız 1985 yılında kuruldu. 94 yıllarından itibaren üretime başladı. Ve bu Avtoqranat olarak, aks üretimi olarak Türkiye'nin ilk ve tek aks üreticisiyiz. Efendim? Evet, şu an itibariyle de inşallah Agil Bey kardeşimizle bu Avtoqranat olarak ilk ve tek olarak devam edeceğiz inşallah. Ben kendilerine tekrar huzurlarınızda bütün dostlar, Azerbaycanlı dost kardeşlerimizle tanışma fırsatı verdiği için ve sizlere hitap etme fırsatı verdiği için çok çok teşekkür ediyorum. Ve daha nice güzel yıllar dileklerimle herkese saygılarımı sunuyorum. Ve günün anısına istinaden kendilerine ben bir hediye takdim etmek istiyorum. Herkese çok çok teşekkür ediyorum ben. Sağ olun, hoş geldiniz. Teşekkürler Ömer Bey, minnettarım ve bir daha alkışlıyorum sizi de. Çok sağ olun. Daha ilerleyeniniz var. Çok değerli mənalı hediye Ömer Bey. Teşekkür ederim. Teşekkürler, minnettarım sizi de alkışlıyorum. Elbette ki bu Avtoqranat mərkəzinin ən önəmli yerlərindən birində saxlanacaq bu hədiyyələrdə. Əgər Agil sən də sözünü deyib, buyur, sonra biz drift show-umuz nəmək istəyirik. Xoş gəlmişsiniz dostlar. Həm istirahə, həm də ki, məlumatlarınızı bir görüşdür. Yəni, sağ olsunlar. Burada yazılır məsələ. Avtoqranat and friends. Yəni, Avtoqranat and dostları. Burada olanlar. Sağ olsunlar. Xoş gəlmişsiniz. İnşallah tədbir davam edir. Sağ olun. Avtomobildə əsasən bu etməyə bizə imkan verən, yəni avtoqranat yerə yaxşı olsun ki, biz bu hərəkətləri edirik avtomobildə. Gəlmədə çıxaq bu vaqiyyətin qarşısında dayanan, izləyək bu drift show-nu, ondan sonra növbəti çıxışlar və növbəti sözlər də olacaq. Bəli, buyurun.
Bey, Arif Bey, hepinize teşekkür ediyorum. Tüm konuda sağlığı, herkesi karşıda gelen Tebeyli ve yeni üniversiteleri terbiye edilen her birinizin uğurları bol olsun. Agil Bey'e geldik de, Agil Bey artık bir yıl, bu arada pazardasınız. Bir yıl olacağı ama bir yıl komple buradasınız. Agil Bey, bu tedbirlerle bizi her yerden Rusya şu cümlet dediği üzere daha tecrübelendirir. Agil Bey, kutularımız bu olsun. Sizi hem yakından hem sosyal şebekelerden hem kadınlar da milletler anlayabilirlik. Biz gelirdik, kutularımızı görürdük. Agil Bey, peşekar da hem de peşekar bir şahsın oğlu da Sadık Mermi. Saç adına tanınır Bakı'da. Yani onun tecrübesi Agil'e geçir. Hem de Agil biznesmendir. Ben Agil'i şahsen biznesmen gibi tanıyorum. Her defa geldiği görüşürük. Yani ideyaları mükemmeldir. İnşallah bütün ideyalarını hayata geçirecek. Uğurlar arzularım. Bol olsun uğurlarınız. Teşekkür ederim. Ben de size çok teşekkür ederim. Yani bir tane pazarda Ayçin'i yemem de. Sağ olun, çok sağ olun. Kaydaları bozulur elden ama ki benden görürüm ki hakikaten bozulduğunda görürüm ki inkişafa da geldi. Yani yüzünüzü sen benzi danıştığınız kaydaları bozmaya ait değil ama inşallah uğurlu olsun işte. Sağ olun. Teşekkürler. Minnettarız bir daha almışlarım ve daha bir konağımızı devam etmek istiyorum buraya. Beynəlxalq kulinar hakim, çox maraqlı təqdimatı var. Beynəlxalq kulinar hakimdir. Rusiya Barbekü Asosiasiyasının prezidentidir. Dünya Barbekü Asosiasiyasının vice prezidentidir. Eyni zamanda Rusiyada, Moskva şəhərində özünə məxsus, özünün əlbəttə ki, təqdim etdiyi məhsulları sərgiləyən bir şəxsdir. Don David adı ilə tanınır. Və istəyirəm ki, hazırda bax, bayaqdan o tanıdığımız nemətlərin təşkilatçısını bura dəvət edək. İcazə verin, əlinizi sıxıb. Və eyni zamanda bizim Agilin doğma əmisidir. Ona görə də biz onu burada görməkdən çox məmnun olduq, şərəf duyuruq və eyni zamanda bildiyim qədərində elə bugün, bu gecə gəlib çıxmışsınız baş şəhərdə. Xoş gördük, eşidirik sizi, buyurun. Salam. Birincisi, qabağından, irəlidən gələn yeni özü təbrik edirəm. Bütün məqsədlər özü çataşırıq. Nasıl amcəli, mən hədən çataşıq. Nasıl amcəli, bunun binası çoxdan qoyulub, yəni bu biznesin. Mən istəyərdim Saşa müəllimə bir alqışlar eləyək. Saşa. Həmişə yerində olur, həmişə Amsterdam olub birinci, Sovetski vaxta birinci fəaliyyət bilən. Jürgülidir və həmişə, yəni Saşa mənim qardaşım olduğuna görə bilirəm. Yəni Saşa kimi insanlar bayaqda çox verdi gəlir, baxmayaraq bütün çətinliklərə. Bugün o bütün bunları yaradır. Agil də Saşanın bir produktudur da, belə deyək də. Normal yıvı toca sizə olur. Я очень рад, что я сегодня участвую у вас в таком мероприятии. Я рад, что это сложилось. У них такой бизнес. Во-первых, я хочу поблагодарить всех друзей, всех этих партнеров, которые поддерживают и Агиля, и Сашу. Потому по-русски говорят, один поле не воин. Человек должен иметь своих партнеров, друзей. Я горжусь своим братом. Я горжусь, вот с маленькой Сашей. Это будущий Саша Гранат. И мы делали, сэр, делали Агил Гранат, Саша делали Саша Гранат. Мы не делали Садик Гранат. Эйрова. А при дяде, да, Садик Гранат, да, да, баланса, баня. Окей, еще раз поздравляю, Агил. Успехов. Аллах сэнэ горусун, Саша, Аллах сэнэ горусун. Аллах сэнэ чемайз осын. Я вам не горжусь. Я рад, что сегодня здесь. Спасибо. Сау. Сау.
Təşəkkürlər, təşəkkürlər. Saç ustanı da görmək xoşdur. Burada digər qonaqlar da var əlbəttə. Saç usta, biz sizə də söz vermək istəyirik. Yəni əslində bütün bu yığışdığımız, nəticəsində yığışdığımız bütün bu layihə deyək, bu işlər deyək. Donna demişkən, bunun hamısının kökünü siz illər öncə atmışsınız əməlini. Bu gün artıq onun nəticələrini görürük. Yəni, hamı Saşa, Saşa, əslində Sadiq ustadır. Hamı Saşa usta kimi onu tanıyır. Haqqında çoxlu mitlər yaradıblar. Yəni, kimlər ki, Saşa ustanın belə deyək də, haradasa bu mazarda görmək istəməyənlər olub zaman-zaman. Onlar da müstəlif mitlər yaradıblar ki, nə bilim, Saşa usta yoxdur, köçüb gedib və s. Amma Saşa usta əksinə daha da öz işini möhkəmləndirir. Ona görə də əsas söz sizindir Saşa usta, buyurun. Çox sağ olun. Həmçə mənə istəyən, bilən şirabir geçirən bu sözlər. Əcələt, riski söz verirsiniz. Onun görə mən de dinləməyəcəyi hazır edin sonunda. Mən bir fikrim, bura vaxtını itirib, gələn yoldaşlar, hamısına çox sağ olun deyiləm. Yeriniz mübarək, başdan alın mənim olmalı. Alın mənim, Həsənəbə qardaşım. Yəni, sizin hamınıza, bura uzaqdan gələn yoldaşlar, var. Hamını çox sağ olayım ki, bizim bu tədbirdə iştirak edir. İşimiz bu arada gəlsək, yerləşdiririk də, gündürlə işlərimizi yerləşdiririk, səhvlərimizi düzəldiririk. Həmin iş necə deyil, olur, olanda gələcəkdə bundan da səhlikəli, keyfiyyətli olmalı. Çox sağ olayım. Təşəkkürlər, alışırıq. Qonaqlarımızdan daha birini dəvət etmək istəyirəm bura. Balacamız Sadiq. Sadiq, sən də gəldin iş çıxış elədən, gələcəkdə yadına salarsan ki, mən orada çıxış elədim. Sən də avtokranat Sadiq olmaq istəyirsən, yoxsa necə? Ax Sadiq, necə əvvəl de görüm neçə yaşım var? Hə, de görə neçə yaşım var və... 5 yaşım var. De görə? 5 yaşım var. Adın nədir? Adın nədir? Sadiq. Kimin adını Sadiq sənə qoyurlar o adı? Allah saxlasın. Bəli, qonaqlarımızdan daha birini dəvət etmək istəyirəm bura. Aktiv quru şirkəti insanımız çox yaxın anlayırıq və avtomobil, Azərbaycan avtomobil pazarında gözə görünməyən, belə deyil, indi biz ola bilər ki, müştəri səviyyəsində onları tanımır, görmürük, amma böyük oyuncular, böyük iş adamları var. Onlardan biri də aktiv bu şirkətinin rəhbəri Rəşad Məlimdir və bugün 55-dən çox markanı Azərbaycanda təmsil edir aktiv bu şirkəti. Hamısı Rəşad Məlimin komandasının çiyinləri üzərində və həqiqətən də şəxsən mən öz adıma deyirəm, biz Masterclass vermişik əlayəsi olaraq artıq aprel ayında 7-ci ili tamamlayırıq və bu yola da bərabər çıxmışıq və bu yolda əslində bizim də təşkilləşməyimizə, daha bir şəkər olmağımıza, insanlara daha düzgün məlumat verməyimizdə şəxsən Rəşad Məlimin çox böyük rolu var. Ona görə mən ona ayrıca təşəkkür edirəm. Təbii ki, həm də Avtoqranat Mərkəzinin iş birlikləri də var. Bir neçə səbəblər, Rəşad Məlim, xoş gördük sizi və buyurun söz sizindir. Mənə söz verdiyinizdə çox sağ olun. Hər birinizi salamlayıram. Hər birinizi görməyə çalışacağım və əsas bugünkü günün səbəbkarı Avtoqranat Mərkəzinin təsisçiləri, Saşa və Adili öz adından, aktiv bu şirkətinin qarifliq adından səmimi qəlbdən təbrik edirəm, onlara uğurlar arzulayıram. Hər gördükləri iş Azərbaycan avtonomi ehtiyatlı hissələr pazarında dişi keyfiyyətinin, ehtiyat hissələrinin daha da keyfiyyət satılmasında daha bir ilə addımdır. Mən böyük biz bir aktiv bu şirkəti olaraq bunu həmişə alışdırırıq. Avtomobil ehtiyat hissələri pazarında təlim, maarifləndirmə işində hər zaman bərabər addımlamışıq, hər zaman bizim yanındayıq. Uğurlu olsun, xeyirli olsun. Fürsətdən istifadə edirəm. Buradakıların qarşıdakına gedir bayramını və Azərbaycanlıların əmrəvi gününü təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirik. Növbəti qonaqlarımızdan Ştutka mağazalı şəbəkəsi, əlbəttə ki, bu stenddə gördüyünüz bir çox markalar, onların nümayəndələri, Ştutka avtomobil ehtiyat hissələri mağazalı şəbəkəsi olaraq, əlbəttə ki, bugün ehtiyat hissələri bazarında deyəndir ki, ən nəhəng şirkətdir. Elə gözümüzün qabağında böyüyüb, bərabər addımlamışıq və nümayəndələrdən Natiq bəyi, Abid bəyi, Hikmət bəyi dəvət edirəm bura.
Əfqan müəllim gəlmişdi, o da əlbəttə ki, öz suallarını çatdırıb yetdi, amma bu şirkətin də əcdahaları buradadır, ona görə də onlara da söz verək və daha sonra növbəti qonağımızı dəvət edəcək. Salamı ilə mərkəsə, vaxtı deyil olsam, Suqətləri Kriyadından Saşaya, mənim Aqsaqalımıza, Aqil Bey'ə təşəkkür edirəm, sizi dəvət edirəm. İşlərinizdə sığılıqlar arzu edirik. Bildiyiniz kimi, qranat dedikdə birinci Aqsaqal Saşadan yadırışdı, Aqil yadırışdı. Hamıza uğurlar arzu edirik. Gücümüz birlikdədir. Allah köməkdə olsun. Təşəkkürlər, minnətdarım, çox sağ olun. Daha bir qonağımız var burada. Əslində o qonaq deyil, ailə üzvüdür. Avtoqranat mərkəzinin bütün tədbirlərində biz onu burada görürük. Bəli, eyni zamanda elə simasıdır. Əslində uşaqlıqdan bəri bizim üzümüzü güldürən, hər zaman ekranlardan gördüyümüzdə, yaxud biz hələ məktəbliydim, mən yarıma gəlir ki, bu gözəl insan biz eşitləndə ki, hər hansı bir konsert verəcək məktəbdə, akt zalında günlərlə, günlərlə növbələr olurdu həqiqətən də və biz onu sadəcə səhnədən də belə görməyə arzulurduq ki, 90-cı illər və əlbəttə ki, gülməyə də səbəblə çox az idi. Arif Quliyev, bizim gözəl sənətkarımız, buyurun, xoş gördük sizi. Sağ ol, Rəhmin, çox sağ olun. Mən də çox sevindim. Hər dəfə bura gələndə ən əsas mən nəyi qeyd edirəm? Saşanın da, Sadiqin də, Ağilin də zəhmət keçdiyi insanda ən gözəl cəhətlərdən biri. Bax, bunların hamısı əziyyətlə, zəhmətlə, yəni öz işinə, peşəsinə, sənətinə, tutduğu yola səlaqətindən. Ona görə də mən onları təbrik edirəm. Həmin belə gözəl bugün təqdimatla Türkiyədən qonaqlarımız var. Biz çox sevindik onlarla iş birliyini. Yəni, sadəcə o qədər mehriban insandır ki, o harada olursa olsa orada qaynar həyat yaranır. Yəni, təcrübəsini, zamanları öyrədir, onları ətrafına yığır və Aqil də ki, bu işin davamçısı, bu işin millədir, sadiq bir insanıdır və bugün burada avtomobil satışı mərkəzinin müdiriyyətinin də bura diqqəti, hörməti, onlara qayğısını hiss edirik, onlara da minnətdarlığımızı bildiririk. Hər birinə ki, burada iştirak edirlər. Var olası çox sanırım ki, bu şərait elə sizin sahənizdədir. Amma bu dinamik iş prosesi də ki, bizim Sasənin və Aqilin öhdəsində çıxır. Və bugün elə bir gündə biz bura toplaşmışıq ki, toplaşmışıq, yəni oradan da çox gözəl qeyd elədi ki, o vaxtı cəmaat yəni konsertlərə axışırdı, gəlib baxırlar, yenə də var, amma bugün isə avtomobil atəkeşlərin, sağlam avtomobil görmək istəyənlər sağ saniyanla axışırlar. Mən bunu alqışlayıram, heç olsun. Qranat Sarsa və Aqil qardaşı, onların zəhməti, onların işi, hər birimizin maşınının sağlam, keyfiyyətli, dəyərli olması üçün əllərindən gələn əsirgənlər. Hamınız hoş gəlmişsiniz, bayramınız mübarək! Heç olsun. Heç olsun, pardon. Çox sağ olun, Arif müəllim. Allah sizə can sağlığı versin. Daha bir, təbii ki, dediğim kimi şirkət nümayəndələri var. Aral yağları nümayəndəlikdən Natiq bəyi də dəvət edirik. Üz istəyən adınız səsidir. Tərlan bəy. Tərlan bəy də eyni zamanda Aral yağları ilə bağlı Avtoqranat mərkəzinin əməkdaşlarından biri olaraq, partnyorlarından biri olaraq burada iştirak edir. Buyurun, Tərlan bəy. Mən də minnətdarlığımı bildirirəm bizim şirkət adına bizə dəvət etdiyimiz üçün. Biz sağ sözlüyünlə əməkdaşlıq edirdik. Burada ilk açılışından bu tərəfə əməkdaşlığımız davam edir. Burada Aqil bəyənin adına çox sözlüdürlər. Yəni, sənətkardır, biznesməndir. Mən deyərdim ki, Aqil bəy yaradıcı insandır. Yəni, yaradıcılıq insan içində olur. Yəni, bugünkü günün tələblərindən ayaqlaşmaq
istəyən olsunlar, həm heç vaxt geridə qalmır. Buna görə də mən ona uğurlar arzulayıram. Əməkdaşımız davamlı olur inşallah. Biz də onun uğurlarına sevinirik. Mən bir şey deyim, yəni. Təşəkkürlər. Çox sağ olun, minnətdaram və tədbir davam edir. Əgər yəni, hər hansı bir çıxış etmək istəyən şəxs varsa, biz yenə də dəvət edəcəyik. Eyni zamanda fırşırız var. Yəni, daha bir şəxsi aqib edir ki, dəvət edək. Buyursunlar özü. Daha bir hörmətli şəxsi bura dəvət edək və axsaqqalımız eyni zamanda yəni Saşa ustanın özünə də elə illər öncə bu işin əsasını qoyanda yəni əlbəttə ki, bizə mənəvi dəstək olan dostlar olur, hansısa yəni maddi dəstək öz yerində mənəvi dəstək və əlbəttə işi görmək üçün bizə stimul verən, həvəsləndirən həmişə yanımızda olan, yenə də həmin o gözə görünməyən böyük əllər var. Onlardan biri Namiq müəllim buradadır. İcazənizlə onu da dəvət edək və artıq Namiq müəllim yəqin ki, oradakı avtoqranat mərkəzi və buradakı fərqi özünüz görürsünüz. Xoş gördük sizi. Buyurun. Təşəkkür edirəm. Həqiqətən də hər bir insan öz zəhməti ilə ucalır. Böyüklə bu ucalının ən zirvəsində dayanan sadiqdir, amma ölkədə hamına qranat saça deyir. Sadiq deyəndə bunu tanıyan yoxdur. Sizə televizor, sizə radioda sadiq deyəndə onu tanıyışım qan, amma qranat saça deyəndə bütün ölkə tanıyır. Qranat saçanın əməliyyəyin ki, Bakı şəhərində, Azərbaycan Respublikasının digər rayonunda, hər bir rayonunda onun əməyi var. Hər bir maşında onun əməyi var. Onun davamçısı da böyük abi doğuludur. Mən çox sevindim büyüncü tədbirlə iştirakıma görə. Həmişə olduğu kimi, Azərbaycan və Türkiyə bir millət. İki dövlət, bir millət. Bu dövlət biz Heydər Əliyev demişkən. Bugünlərdə bizim tribunalımız hansı İrana zavallının rəhbəri burada iştirak edir. Mən sizə bu işdə uğurlar arzulayıram, müvəqqətlər arzulayıram. Arzu edirəm ki, qoyduğumuz zəhmətlər heç olmasın. Həmişə gördüyü işlər, həmişə keyfiyyətli olub, keyfiyyətli də olsun və bununla da geniş işlər asasınız və bununla da onun əməli, onun zəhmətinin varını görəsiniz. Təbrik edirəm, Arzu sənə təbrik edirəm ola, Saşa sənə də təbrik edirəm. Qoy həmişə uğurlar sizə əski olmasın. Yenə tək edirəm. Bunlar dağ adamdır, şamak adamdır. Dağ adamı saf olur. Saf adam da saf iş görür. Ona görə sizə yenə təbrik edirəm. Uğurlar arzulayıram. Sağ olun. Eyni zamanda növbəti çıxış etmək istəyən, həm də hədiyəsi ilə əlbəttə gəlmiş qonağımız var. Bilmir qrup, bəli, bilmir qrup olaraq, yəni nümayəndələr kim istəyirsə, hər kəs buyursunlar bura, öz sözlərini desinlər. Aqil usta da buradadır, Saş usta da buradadır. Xoş gördük sizlə. Hərbinizi salamlayırıq. Bilmir qrup adından bütün idarə heyətindən hamımızı salamlayırıq. Qarşıdan gələn yeni və dünya Azərbaycanlarının həmrəli günü nasibətində hərbizini təhlük edirik. Uğurlar hazırlıq, abi qardaşım. Sağ ol, var ol, həmşə bizə dəstək istəyən, biz də sənə yanındayıq. Bilmir qrup adından yeni ildə avtoqranat sizlətlərə uğurlar dəyir. Abi bəy. Abi bəy, sizin hədiyəmiz var. Təqdim edəyəm. Aqil, mən də təbrik edirəm. Biz də buradayıq, tədbirdə davam edir. Və kimə söz edirsə, biraz yəni çox dalma-dal insanlar saxlamayaq üstə idi. Bəlkə də aylarla bir-birlərini görməyən patrolar tədbirlərini görüşürlər. Rahat söhbət edirsinlər, musiqi öz yerində və orada da açdırmaq rəqslər olacaq. Təbii ki, mən də birazdan monitordan da bizə təqdimat edəcəklər. Buyurun, məclis sizindir. İnşallah ki, həm Azərbaycan həmkəsinin yanımızdadır. Burada bizim nümayəndələr də var.
İnşallah biraz nazlı var, hem de keçsin. Heyli olsun sizin işleriniz. Sağ olun. Sağ olun, çok sağ olun. Çok hoşçakalın. Her şey bir yere işlediğimiz, sağ olsunlar. Desteği olurlar. Bizon, zahmet olmasa yakınlaşın. Dünyanın üçün de emeştaşları. Neyse, uşağların çoksu yerlice başkalaşırdı. Yani biz anlatmıyorsa... Hafta Granat Merkezi! Emeş! Mümin! Ha, evet, Granat Merkezi. Oktay, Sami. Mümin Şahin. Sami, Oktay, Buka.